Azərbaycanda Komissiya strukturları maliyyə auditin keyfiyyətinə nəzarət üzrə beynəlxalq standartların tətbiqinə başlanılıb. Bu barədə APT-in 22-sində keçirilən mətbuat konfransında Vahid Novruzov bildirib. Qara mühasibat olduğu üçün bir çox icbari adi subyektləri təhsilçilərdən və vergi xidmətindən nöqsanları gizlətməyə çalışır. Bunda onlara müstəqil auditorlar kömək edir deyə Auditorlar Palatasının rəhbəri bildirib. O hesab edir ki, beynəlxalq standartların tətbiqi mənfi halları aradan qaldıra bilər. İcbari adi subyektləri üzərində maliyyə nəzarətinin yaxşılaşmasına 13 apreli dövlət başçısının imzaladığı sərəncam da kömək edəcək. Sənəd xarici auditdən yayılmağa görə inzibati cəza nəzərdə tutur. Nazirlər Kabineti 2 aya auditi nəzarət mexanizmi hazırlayacaq və vəziyyət kökündən dəyişəcək. Bugün icbari adi subyektlərinin 8-9% xarici audit dəvət edir. Xarici auditdən yayılan icbari adi subyektlərini Vergilər Nazirli və Qiymətli Kağızlar Dövlət Komitəsinin köməyi ilə tapmaq olar. Səhlənkar şirkətlərin siyasını isə auditorlar palatası hazırlaya bilər, deyə Novruzov qeyd edib. Novruzov hesab edir ki, belə hallarda təkcə inzibati yollarla mübarizə aparılmamalı, şirkətlər özləri bu işdə maraqlı olmalıdırlar.